Ovsun ayinləri müxtəlif formalarda icra olunur. Sadə primitiv ayinlərin həyata keçirilməsi çətinlik törətmədiyi üçün onları hər bir adam icra edə bilər. Lakin elə ovsun ayinləri də vardır ki, bu zaman adamlar kütləvi halda ovsunda iştirak edirlər. Məsələn, doğuş ağır keçəndə belə hesab edilir ki, həmzatlar, yəni cin və şeyatinlər doğuşa mane olur. Ona görə bir qrup adam hamilənin yaşadığı həyətdə qəflətən hayküy qaldırır, atəş açır, mis qab döyəcləyir ki, həmzatları qorxudub hamilədən uzaqlaşdırsın. İslamdan qabaq Azərbaycan şamanları ovsunçuluqla geniş şəkildə məşğul olmuşlar. Sonralar isə şamanların bu funksiyasını cindarlar, ovsunçular yerinə yetirmişlər. Ovsunçu öz fəaliyyətinə xəstəliyin səbəbini aydınlaşdırmaqla başlayır. Xəstəliyə diaqnoz qoymaq üçün onunla tanış olur. Sonra xəstəliyin səbəbini tapmaq üçün müxtəlif üsullardan istifadə edir. Şamanlar ruh aləminə səyahət edərək xəstəliyin hansı ruh tərəfindən törədildiyi və necə müalicə olunacağı barədə məlumat əldə edirlər. Cindarlar isə xəstəliyi diaqnozlaşdırıb müalicə etmək üçün tas qururlar. Ovsun İslam ənənələri ilə birləşdiyindən ovsunçular kitab açmaq üsulundan da istifadə edirlər. Geniş yayılmış diaqnostika ayinlərindən birində xəstə yerdə oturur, onun başına örtük salınır, qarşısına bir qab su qoyulur. Xəstənin arxasında dayanmış bir nəfər əlində ərinmiş mum və ya qurğuşun tutur və xəstənin başı üstündən suya tökür. Mumun və ya qurğuşunun aldığı formaya əsasən xəstəliyin törənmə səbəbini tapırlar. Xəstəliyin səbəbi tapıldıqdan sonra ovsunçu müəyyən prinsiplərə riayət etməklə müalicəyə başlayır. Ovsun ayinlərində imitativ və kontagiyoz prinsiplərdən geniş istifadə olunur. Ayinlərin keçirilməsində çox vaxt bu prinsiplər bircə iştirak edir və prinsiplərin biri digərini tamamlayır. Ovsunun imitativ prinsipinin aydınlaşdırmaq üçün belə bir əfsanəyə diqqət edək. Babam söyləyirdi ki, bir gün evdə oturmuşdum. Birdən qapı döyüldü. Həyətə çıxdım. Qapını döyən yaşlı bir dərviş idi. Dərvişi evə dəvət etdim. Yedik, içdik. Sonra oradan-buradan söhbətə başladı. Gördüm ki, dərvişin qulağı yoxdur. Mən özümü saxlaya bilməyib bunun səbəbini soruşdum. Əvvəl dərviş çox qəzəbləndi. Sonra mənə belə bir əhvalat danışdı. Biz 40 nəfər bir çora tabe idik. Səhər tezdən hərəmiz bir tərəfə gedib, axşamüstü bir mağaraya yığışır, qazandığımızı ortaya qoyurdu. Qazancımız o qədər az olurdu ki, hətta bir axşam yeməyini də görmürdü. Başçımız Kor kişi oturduğu dərinin altından bir qızıl çıxardırdı və biz o qızıla yemək alıb dolanırdıq. Bir gün səhər tezdən Kor bizdən xahiş etdi ki, onu axar suyun kənarına aparaq. Biz Koru yaxınlıqdakı çayın kənarına apardıq. Kor bizə tapşırdı ki, tonqal qalayaq. Tonqal yanmağa başlayanda Kor çayın kənarındakı gildən kömbə düzəldib oda atdı. Kömbə qıpqırmızı olanda Kor bizə dedi: "Kim bu kömbəni yalın əlinə alıb suya atar?" Yoldaşlarımdan heç biri buna cəsarət etmədi. Mən irəli yeriyib kömbəni əlimə aldım və suya tulladım. Kor məni yanına çağırıb qulağıma pıçıldadı: "Mənim ömrüm sona çatır. Birazdan öləcəyəm. Yoldaşların elə bilir ki, mənim oturduğum yerdə xəzinə var. Mən ölən kimi onlar hər yeri axtarmağa başlayacaqlar. Sənə bir sirr açacağam. Sənin cəsarətin xoşuma gəldi. Amma ağılsızlığından çox şey itirə bilərsən. Sən mağaranın ən qaranlıq küncünü qazarsan. Oradan bir vərəq yazı çıxacaq. Həmin yazını oxuyub həyatda istədiklərinə çata bilərsən." Qoca bu sözləri deyib öldü. Kor ölən kimi yoldaşlarım mağaraya cumdular. Mən də özümü mağaraya saldım. Dərviş yoldaşlarım Korun oturduğu yeri qazıb xəzinə axtarırdılar. Mən də özümü saxlaya bilməyib Korun dediyi küncü qazdım. Kağızı tapdım. Dərvişlər bunu gördülər. O saat üstümə yüyürüb istədilər ki, kağızı məndən alsınlar. Kağız parçalandı. Bir tikəsi məndə qaldı. Həmin parçadakı yazıları oxuyanda gözə görünməz oldum. Bundan sonra istədiyim yerə gedirdim. Daha yemək dərdi çəkmirdim. Hər gün xanın qızı yaşayan evə girib o qızı vahiməyə salırdım. Qıza yemək gətirilən kimi ondan qabaq yeməyi yeyib qurtarırdım. Axır ki, qız bunu açıb atasına dedi. Xan vilayətdəki bütün mollaları, cindarları, tasquranları, ovsunçuları evinə dəvət etdi. Onlar nə qədər çalışdılarsa mənə təzyiq edə bilmədilər. Nəhayət, xan qoca bir ovsunçunu gətirdi. Ovsunçu üzünü evin dörd tərəfinə tutub dedi:
İnnisən, cinnisən, hər nəsən, öz xoşunla çıx get. Yoxsa sənin başına elə bir oyun açaram ki, ömürlük biabır olarsan. Mən ürəyimdə qocanın bu sözlərinə güldüm. Qoca bir parça mum çıxardıb, ondan insan fiquru düzəltməyə başladı. Fiqur adam şəkli alandan sonra qoca belindən xəncər çəkib fiqurun hər iki qulağını dibindən kəsdi. Həmin dəqiqə mən qulağımda kəskin ağrı hiss etdim. Tez küçəyə atıldım. Mənim kəsilmiş qulağımdan qan axırdı. Həmin gündən daha mən gözə görünməzliyimi itirdim. Bu əsatirdən görünür ki, insana bənzədilən fiqurun qulaqlarının kəsilməsi fiqura oxşadılan adamın da qulaqlarının kəsilməsinə səbəb olmuşdur. Yəni, bu halda imitativ oxşatma prinsipindən istifadə edilmişdir. İmitativ prinsipə əsaslanan belə bir profilaktik ovsunu nəzərdən keçirək. Uşağı sağ qalmayan qadın doğan kimi xəmirdən gəlinciq düzəldirlər. Onu kəfənə büküb qəbirstanlıqda bastırırlar. Beləliklə, uşağın ölümü gəlinciyin dəfn olunması ilə imitasiya olunur və ruhlar aldadılır. Kontagioz prinsipdə hər hansı bir əşyaya edilən təsirin uzaq məsafədən bədənə də təsir göstərə biləcəyi əsas götürülür. Məsələn, ziyili müalicə etmək üçün ziyillərin sayı qədər arpa götürülür. Sonra həmin arpalar ziyillərə sürtülüb heyvan böyrəyinin üstünə taxılır və böyrəklə birlikdə qaramada bastırılır. Arpalar çürüyənə qədər ziyillər də çürüyüb tökülür. İnama görə arpa ziyilə toxundurulduğu üçün ona edilən təsir mahiyyət etibarilə ziyildə də əks olunur.